Balakəndə Ford markalı avtomobil yolun kənarı ilə gedən atlını vurub. Hadisə gecə saatlarında Balakən Qazbinə ittitalı avtomobil yolunun Püştətala kənd ərazisindən keçən hissəsində baş verib. Ford markalı kiçik tutumlu yük maşını kənd yolunda hərəkətdə olarkən sərt döngədə onun yoluna atlı çıxıb. Qəza nəticəsində atlı rayonun Körtala kənd sakini 23 yaşlı Elmar Abdullayev aldığı ağır xəsarətlərdən hadisə yerində keçinib. Onun meydi müayinə edilməsi üçün məhkəmə tibbi ekspertizasına təhvil verilib. Qəzada at da tələf olub, faktla bağlı araşdırma aparılır.